Hamas'a müharibə bitdikdən sonra belə Fələstin administrasiyası Qəzaya qayıda bilməyəcək. RTV-nin Times of Israel'e istinadən xəbərinə görə bunu Başnazir Benjamin Netanyahu bildirib. O deyib ki, ölkəsi ərazidə təhlükəsizliyi nəzarətdə saxlamaq niyyətində olmaqla yanaşı, həm də istənilən halda yenidən hərbi əməliyyat keçirmək hüququnu özündə saxlayır. Əmin olmalıyıq ki, Hamas məğlub edildikdən sonra bölgədə daha bir terror təşkilatı yaradılmayacaq. Statın sonu. Netanyahu Fələstin müxtəliyyətinin prezidenti Mahmud Abbasın son terror aktı ilə bağlı mövqesizliyini də tənqid edib. Başnazirin sözlərinə görə bu hadisədən sonra müxtəliyyət rəhbərliyi terrorçuların ailəsinə təzminat ödəyib. Netanyahu'nun tuttuğu mövqe rəsmi Washington'un siyasetine ziddi. Ağ evde hesab edirlər ki, Qazza sektorunun idarəçiliyini Fələstin administrasiyası həyata keçirməlidir.